Bu videoda biz Vinislav Gomirinin 1885-ci ildə təsvir etdiyi Duman yaxınlaşır əsəri haqqında danışacağıq. Əsərdə daha çox qayğın dalğalarla mübarizə apardığını müşahidə edirik. Balıqçı uzaqda görünən gəmiyə qayıtmaq haqqında düşünür, ancaq onun qarşısında duman kimi bir maneə var. Qayıq hər an dumanın içərisində itə bilər. Bu zaman isə balıqçı ucsuz bıçaqsız okeanda tənha qalmaq təhlükəsi ilə üzləşəcək. Əsərdə biz daha çox balıqçının mövcud vəziyyətini təsvir etməyə çalışırıq. Burada balıqçının üzünün görünməməsi bizə həyat xətti əsərini xatırladır. Həmin əsərdə də fiqurun üzünü görmək mümkün deyildi. Biz əsərdə yer alan obrazların emosiyalarını tam olaraq başa düşə bilməsək də, onların düşüncələrini hiss edə bilirik. Təsvirdə yer alan qayıqda 2 ədəd böyük balığın olduğunu görürük. Aydındır ki, balıqçı sahildən çox uzağa üzmüş və nəticədə itmək təhlükəsi ilə qarşı-qarşıya qalmışdır. Əsərdə digər bir nüans isə qayıqla əlaqəlidir. Belə ki, qayıq balıqçının gündəlik ehtiyaclarını təmin etməsi üçün əsas vasitədir. Bu səbəbdən də o qayığı sağlam bir şəkildə sahilə çatdırmaq məcburiyyətindədir. Bu isə bizə təbiətin amansız olmasını bir daha xatırladır və biz bunu təkcə dənizin gücündə deyil, səmanın qaranlıq təbəqəsində də müşahidə edirik. Burada digər bir məsələ isə obrazın nəhəng və soyuq bir okeanda təcrid olunması ilə əlaqəlidir. Belə bir vəziyyətdə onun özündən başqa güvənəcəyi heç kim yoxdur. Digər tərəfdən üfüqdə görünən gəmi çox uzaqdadır və biz balıqçının gəmiyə çatması üçün böyük ölçüdə güc sərf etdiyini hiss edə bilərik. O gəmiyə çatmaq üçün bacardığı qədər dalğaların yaratdığı fürsətdən istifadə etməlidir. Bununla yanaşı, əsərdə təsvir edilən obraz istiqaməti və yaxınlaşan qaranlığı da nəzərə almalıdır. Ona da qeyd edim ki, bu kimi nə olacağını bilmədiyimiz təhlükəli anları Həyat xətti əsərində də görmək mümkündür. Bu təsviri insanların təbiətin təhlükələrini dəf etməyə çalışması kimi ifadə edə bilərik. Əsərdə Homer müxtəlif fırça vuruşlarından istifadə edərək mənzərəni tam şəkildə təsvir etməyə bacarmışdır. Nəticədə biz rəsmdə həqiqətən də dənizin dərinliklərini hiss edə bilərik. Hətta dalğalar nəticəsində meydana gələn köpük və həmçinin gün batımı çox gözəl şəkildə təsvir edilmişdir. Ancaq təəssüf ki, gün batımı qaranlığın xəbərçisidir. Qeyd etdim ki, suyun rəsmdə təsviri də çox incə bir şəkildə işlənmişdir. Digər tərəfdən, Amerika landşaft rəssamlığının tarixinə nəzər yetirdiyimiz zaman Ressamların insanların təbiət hadisələrində əsas fiqur olaraq göstərmədiklərini müşahidə edirik. Ümumiyyətlə, burada əzəmətli şəkildə təsvir edilən mənzərə insanla təbiət arasındakı münasibəti bir növ qarşıdurmanı ifadə edir.